Bütün yağ çeşidlərində endirimlər var. 2 litrlik Avangard limonatıdır, 1 manatdır bunlar, baxın. Çoxlu yağ çeşidlərində endirimlər var. Test çayları var, 100 ədədlik, 8 manat 95 qəpikdən 3 manat 79 qəpiyə düşüb. Son istifadə müddətinə də gəlin bir yerdə baxaq. Bizə xoş gəlmisiniz. Ən ucuz supermarketə gəlmişik. Bura Sumqayıt şəhəri 10-cu mikrorayonda yerləşir mağaza. Bu mağazanın digər filialı isə Sumqayıtda 17-ci mikrorayonda yerləşir. Ən ucuz market. Videomuza başlamazdan əvvəl kanalımıza abunə olun. Abunə olun ki, bu kimi endirimləri çox paylaşacaq. Endirimləri qaçırmayasınız. Elə isə daxil olan mağazaya görə bu həftə nə var endirimdə olan? Mağaza 2 mərtəbəlidir. Yuxarı qeyri-ərzaq bölməsidir. Aşağı isə ərzaq bölməsidir. Yuxarıda da nə istəyirsiniz var. Ərzaqda mağazada yox söhbət yox. Görürsünüz 2 mərtəbəli bu cür böyük mağazadır. Hansı ki 15 iyun tarixində endirimlə paylaşmışdım bir gün qabaqçıdan. Ki, qəşəng endirimlər olacaq, hansı ki oldu da 11 qəpik yumurta oldu, nə bilim 1.39-a banan oldu və s. və ilaxır. Hətta 35 qəpiyə düşmüşdü bəzi makaronlar, verməşlilər, bunları mən paylaşmışdım. Ona görə də kanala abunə olmağı unutmayın. Ki, mütəmadi olaq endirim paylaşanda artıq sizə bildirimlər gəlsin. Start verə videomuza, haradan başlayaq, haradan qutaraq, yağlara keçək, yağlardan başlayaq. Çoxlu yağ çeşidlərində endirimlər var. Demək, Kristianski yağı 3 kilo 800-lük, yandırı 800 qramlıq hədiyə 24 manat 90 qəpik. Final yağı qağdalı 2 litrlik 12.43-dən 11 manat 56 qəpiyə düşüb. Zalata sonuçka qağdalı 10.95-dən 9 manat 64 qəpiyə düşüb. Blagoyar yağı günə baxan 5 litrlik 10 manat 50 qəpik. Uraja yağı 1 litrlik 1 manat 90 qəpik. Və həmişə kimi dur yağlarda gördüyünüz kimi endirimdədir hamısı. Bütün yağ çeşidləri, yurdumlar, kırlangıcılar, avedovlar, final, qarğıdalı, zeytunlar, nə bilim nə istəyirsiniz, bütün yağlar hamısı endirimdədir. Solun içini günə baxan 2.99-dan 2 manat 29 qəpiyə düşüb, 1 litrlikdir. Yurdum günə baxan 3.61-dən 2 manat 93 qəpiyə düşüb. Final qarğıdalı yağı 1 litrlik 5.92-dən 5 manat 19 qəpiyə düşüb. Bu cür sunar yağları var 5 litrlik. 42 manat 40 qəpikdən 31 manat 85 qəpiyə düşüb. Baxın, bütün yağ çeşidlərində endirimlər var, görürsünüz. Bütün yağ çeşidlərində endirimlər var. Uşaqların sevimlisi abur cuburlar. Heç neçədir burada. Demək olar pulsuzdur, baxın, 17 qəpik, 30 qəpik, 17 qəpik bu cür şeylər var. 22 qəpik var, 19 qəpik hətta var. 37 qəpik ruletlər var bu cür. Ruletlərə baxın, 95 qəpiyə. Bu boyda ruletdir, 95 qəpiyə bura. Sonra biz çakalar endirimdədir, bip çakı. 20 qəpikdir bunlar, baxın, 20 qəpiyə. Razavi keksləri 40 qəpikdir. Baxın, bu boyda böyük kekslər 40 qəpik. Bir sözlə, abur cuburların demək olar, hamısı endirimdədir bu tüklər demişkən. 17 qəpik, 21 qəpik, 20 qəpik, 28 qəpik. Bu cür piçənilər var, Dokavi. Neçədir bu? Demək, 2 manat 12 qəpikdən 1 manat 59 qəpiyə düşüb, 370 qramdır. Tatlı piçəni yoxdur, rəsiyanıdır. Bunu problemə lazımdır. Sladenkalın vafilləri də endirilmədi, baxın. 1 manat 90 qəpik. 1 manat 90 qəpikdən 1 manat 67 qəpiyə düşüb, endirilmədir. Snickers'in böyükləri 1 manat 80 qəpikdən 1 manat 69 qəpiyə düşüb, 79 qramdır. Snickers'in balacaları 50 qramlıq, 1 manat 9 qəpiyə düşüb. Test çayları var, 100 ədədlik, 8 manat 95 qəpikdən 3 manat 79 qəpiyə düşüb. Son istifadə müddətinə də gəlin bir yerdə baxaq. 2025-ci ilə kimi də vaxtı var. Test çayı 45 qramlıq, 25 ədədlik, 2 manat 32 qəpikdən 1 manat 60 qəpik. Berqa çaylarda baxın, endirilmədir. Berqa çayları bütün çeşidləri endirmə düşübdür. Bu nəcəlikdir? 450 qramlıq berqa çay 11.88-dən 10 manat 46 qəpiyə düşüb. Neskafələr var 13 qramlıq 4 dənəsini alanda bir dənə həzir hədiyə, yəni ki 5 dənəsi 99 qəpiyə. Ekspres suplar var bu cür 29 qəpiyədir, baxın 50 qram çəkisidir 29 qəpiyə. Sonra diabet məhsulları da endirimdədir, baxın bu cür xlebçiləri endirimdədir 2 manat 40 qəpiyə, 1 manat 20 qəpiyə 70 qramlığı var, 70 qramlığı üstə gəlsin hədiyəli. Çox qəşəng endirimli qiymətlərdir. Sonra bu nədir? Fanat suxariləri, kebablı 100 qramlıq, üstəki 30 qramlıq hədiyəli 72 qəpiyə. Baxaq buna nədir? Hə, böyüyü, yanları balacası bir yerdə 72 qəpiyə, 72 qəpiyə hətta. Qəşəng endirimdədir.
1 litrlik Avangard limonatı 50 qəpikdir. Baxın. 50 qəpiyə bu cür 1 litrlik çəkisidir. 1 litrlik limonat 50 qəpiyə. Qızıl quyu limonadına baxın. 1 manat 30 qəpikdən 94 qəpiyə düşüb. Bütün çeşitləri var. Tarxun, qızıl gül, barbaris, üzüm. Gülüstan limonatı 2 litrlik 1 manat 85 qəpikdən 1 manat 39 qəpiyə düşüb. Sarıqız çeşitləri 79 qəpik. 79 qəpik. Barjomi sularda indirim var. Neçədir bu? 1 litr 2.5 litr 250-də belə deyək. 2 manat 2 qəpikdən 1 manat 86 qəpiyə düşüb. 1 manat 58 qəpiyə isə 1 litrliyidir. Litr yarımlıq Yesin tükü var 4 nömrə. 1 manat 49 qəpik. Sonra bu cür Avangard limonatı var. 2 litrlik Avangard limonatıdır. 1 manatdır bunlar. Baxın. 1 manada 2 litrlik Avangard limonatları. Portağalı var, armud duşesi var, tərxunu var, yenə duşesdir. Çox qəşəngdir baxın. Cəmi 1 manatdır, 2 manat 2 litrlikdir 1 manata. Bu qiymətə limonat yoxdur heçədə. Mayonezlər, qaruqlar endirimdədir. Göstərək burada nədir? Meçidə Xəzəka klassik 900 ml-lik 6 manat 42 qəpikdən 5 manat 19 qəpiyə düşüb. Sonra Meçidə Xəzəkanın 461 qramlığı var. 3.61-dən 2 manat 95 qəpiyə düşüb. Sonra baxın burada soyulmuş pomidorlar var, pomidorlar var, tomatlar, hamısı endirimlərdir. Görürsüz də. Çox böyük mağazadır. İndirimlər çoxdur burada. İndi çalışacağım. Bugünlərin hamısını çəkim göstərim sizin üçün. Skşonlu qüstiyar 2 manat 29 qəpiyədən 1 manat 88 qəpiyə düşüb. Və digər skşon çeşidləri də gördüyünüz kimi hamısı endirimdədir mağazada. Kalabasa Kurini Kral firması 12 manat 95 qəpiyədən 7 manat 99 qəpiyə düşüb. Bizim dad servlatı var 12 manat 50 qəpiyədən 7 manat 50 qəpiyə düşüb. Qız qalası sasikası 10.90-dan 5 manat 70 qəpiyə düşüb. Baxın. Gördüyünüz kimi bu cür endirimlər var. Videolarımızı izləyirsiniz də kanalımıza abunə olmağı unutmayın. Çünki yenə də bayram endirimi paylaşacağım. Sonra mənə deməyin ki, xəbərimiz olmadı, endirim nə vaxt oldu. Hansı ki gördünüz də 15 iyunda burada banan düşmüşdü 1 manat 39 qəpiyə. Zeytun yağı çeşidləri də endirimdədir. Baxın, Miyad zeytun yağları var 13 manat 50 qəpiyədən 11.62-yə düşüb. Miyadın bu cür dəmir qablarda olanı var 37 manatdan 32 manat 89 qəpiyə düşüb. Kiləzi toyuq 4 manat 60 qəpiyədən 3 manat 70 qəpiyə düşüb. Amma 15 iyun tarixində mən gördüm, yəni görənlər də gördü, 2 manat 99 qəpiyə düşmüşdü toyuq. Yəni bu qiymətə həqiqətən də Azərbaycanda heç bir yerdə toyuq yoxdur, 2 manat 99 qəpiyə. Ümumiyyətlə, bayramlarda bu da çox endirim olur, hər bayramda endirimlər olur. Və əlavə olaraq da şənbə və bazar günü qəşəng endirimlər olur. Hər həftən şənbə və bazar günü mağazada özəl endirimlər olur, ona görə məsləhətdir, gəlin baxın, endirimdən faydalanın. Ankor yağı 1 kiloluq 19.60-dan 16 manat 68 qəpiyə düşüb. Sonra Valio kara yağı var. Burada 1 kiloqramlıq 20 manat 50 qəpiyədən 18 manat 45 qəpiyə düşüb. Kalinka yağı 7 manat 6 qəpiyədən 5 manat 99 qəpiyə düşüb. Və digər yağ çeşidləri də gördüyünüz kimi hamısı endirimdədir mağazada. Golden kara yağı 16 manat 90 qəpiyədən 15 manat 19 qəpiyə düşüb 1 kiloqramlıqdır. Bud butulkalar var. 5 manat 20 qəpiyədən 4.89-a düşüb. Bu dibi açıq 4.89-a, file təzə 6.50, qanad açıq 4.50. Mağazada bütün makaron və vermişli çeşidləri baxın, hamısı endirimli qiymətlərdir. Noxuddan makarona vermişli kimi hamısı baxın. Bu da Şinyat Adelidir. Çox böyük Şinyat mağazası var. Şinyat Adeli var daha doğrusu. Nesquik uşaq yeməklərinə baxın. Neçəyə düşüb görün. 200 qramlıq 4 manat 44 qəpiyədən 3 manat 29 qəpiyə düşüb. Nesquik uşaq yeməyi var mix. Fikir verin. 225 qramdır. 3 manat 28 qəpiyədən 2 manat 59 qəpiyə düşüb. Bu cür Nesquik'in qutu donanmaları var. 310 qramlıq 4 manat 89 qəpiyədən 3 manat 97 qəpiyə düşüb. Deyəcəklər ki, Sroku da göstər. Baxın, Sroku'nu da göstərəcəm hamısının. 2024-cü ilə kimi Sroku var. 2024, 2024. Hamısı da gördüyünüz kimi endirimdədir. Mağaza bir daha təkrar edəcəm. Sumqayıtda 10-cu mikrorayonda yerləşir. Ən ucuz hipermarketdir. Bananın qiymətinə baxaq. 1 manat 59 qəpik. Çağ ikinci mərtəbəyə, qeyri ərzaq bölməsinə paraşok ədələrində çəkək. Gördüyünüz kimi bananın o qiyməti var burada, 1 manat 59 qəpiyədir. Amma keçən dəfə bayram günü 15 iyun tarixində 1 manat 39 qəpiyə kimi hətta düşmüşdü. Burası ikinci mərtəbədir, qeyri ərzaq bölməsidir, baxın.
hediyelik alemlerde ne istiyorsunuz var? Ne istiyorsunuz var burada? Burada defterhanadır. Burada idman geyimleridir. İdman geyimleri, idmana ait olan ne varsa her şey gel burada var. Her şey bu tüslerden tutmuş, kaçış için bu cür ayakkabılardan, ketlerden, idman çantaları. Yoxdur da yeniden burada yoxdur söhbəti, yoxdur. Ne istiyorsunuz burada var, ne istiyorsunuz? Burada oyuncak adlidir. Bir daha tekrarlayacağım, mağazada şənbə ve bazar günü çok qəşəng endirimler olur. Ona göre de paylaşım edeceğim yine de, kanala abone olmayı unutmayın. Sunlar var 4 adetli, 3 mal 30 kp'den 2 mal 45 kp'ye düşüb. Kutu safetkalar da indirimdədir. 120 adetlik safetka 86 kp'lik. 120 dəndir 86 kp'ye. Pampet çeşitler, HGS'ler 38 mal 44 kp'den 24 mal 99 kp'ye düşüb. HGS'ler yine de 15.55'den 9.99'a düşüb. Neçə nömrədir bu? 5 nömrə. İçinde 42 dənədir. 11-25 kg. Bu cür eko safetkalarda var. İçinde 210 ədəddir. 1 manat 20 qəpiydi baxın. İçinde 210 dənədir. 1 manat 20 qəpiyə. Bu da çox səhvəlidir. Ümumiyyətlə pampet çeşitlərin hamısı indirimdədir baxın. Ariel 9 kg'lıq. Avtomat 28.90'dan 25 manat 49 qəpiyə düşüb. Ariya paraşok kilogramlıq 8 manat 87 qəpiydən 6 manat 93 qəpiyə düşüb. 3 kilogramlıq 16.29'dan 10 manat 59 qəpiyə düşüb. Ariel 5 kiloluq 19.22'dən 15 manat 65 qəpiyə düşüb. Paraşok çeşitlərinin hamısı indirimdədir. Baxın 3 manat 15 qəpiydən yox. 3.55'dən 3.19'a düşəni var. 5.80'dən 5 manat 10 qəpiyə düşəni var. Sonra 20 manattan 15 manat 90 qəpiyə düşəni var, 16.80'dan 14.79'a düşənləri var. 9 kilogramlıq paraşokdur, 15 manat 90 qəpiyə əzəllər. Çaykalarda 6.35'dan 4.65'e düşüb. Çayka 9 kilogramlıq, 22.50'dan 16 manat 99 qəpiyə. İkinci mərtəbə geyrajlar bölməsidir. Burada paraşokdan, qab-qacağa, gördüyünüz kimi geyimlərdən hər şey var. Nə istəyirsiniz burada var. Plastik qablar da hansı ki 90 qəpiyə, 95 qəpiyə, baxın bu cür 99 qəpiyə belə qablar var, kasalar, zatlar. Burada tərlik adlidir. Endirim çoxdur həqiqətində. Hansını paylaşacağım bilmirəm. Game maddələri, qəşəng endirimlər var. Bugünkü vlogumuzu bununla yekunlaşdırmaq istəyirəm. Kanala abunə olmağı unutmayın. Çünki növbətdə ucuz marketdən çəkiliş edəcəm. Abunə olun ki, endirimləri qaçırmayasınız. Sağ olun, Allah mənə qalın.